Nizami rayonunda piyadanın ölümü ilə nəticələnən yol qəzası baş verib. Oxazın məlumatına əsasən Məmmədov Pünhan Valehoğlunun idarə etdiyi Tofaş markalı avtomobil Heydər Əliyev prospektində yüksək sürətlə hərəkətdə olarkən dayanmanın qadağan olunduğu hissədə anidən dayanıb. Bu zaman avtomobildə olan Elçin adlı şəxs avtomobildən düşərək yolu keçmək istəyib. Nəticədə arxadan yüksək sürətlə gələn və Rəhimov Rəcəb Musaoğlunun idarə etdiyi Mercedes Vito markalı nəqliyyat vasitəsi onu vurub. Yaralı aldığı xəsarətlərdən hadisə yerində keçinib. Əraziyə Nizami rayon polis idarəsinin və dövlət yol polisi əməkdaşları cəlb edilib. Faktla bağlı araşdırma aparılır.